Salam hörmətli izləyicilər, bugün biz tanınmış şair, yazar Esmira xanım Günəşlə müəyyən məsələləri müzakirə edəcəyik. Kitab çapı ilə əlaqədar, bu çap olunan kitabların yayınlanması ilə əlaqədar və digər mühüm məsələlərlə bağlı. Esmira xanım, xoş gəlmişsiniz. Xoş gəldik. İstərdim bir qədər giriş verək bir yaradıcılığınız barədə. Məsələn, bu kitablar siz gətirmişsiniz. Burada əsasən görürük ki, şəhidlərimizdən, yəni bəhs olunur və onların həyatlarından, fəaliyyətlərindən. Bir növü də bu kimi ədəbiyyatların yayınlanması şəhid ailələrinə bir böyük təskinlik bəxş edir. Ona görə mən ilk öncə sizə təşəkkür bildirmək istəyirəm ki, uzun müddətdir mən izləyirəm, bilirəm ki, siz əsasən bu yöndə, bu səbkidə yazıb yaradırsınız. Və mən görürəm ki, bax, bu sizin ərsiyə gətirdiyiniz bu kitablar kifayət qədər də vəsait tələb edən bir nəşr üslubunda çap olunubdur. Yəni, şəhidlərin özlərinə layiq bir şəkildə. Amma mən sizin özünüzü də şəxsən tanıdığım üçün bilirəm ki, sosial vəziyyətiniz ağır bir durumda olan yazarsız, kirayədə yaşayırsınız, heç bir yerdə işləmirsiniz. Ona görə mən istərdim bu barədə bir qədər aydınlıq gətirək ki, bax, bu kimi məsələlərdə hansı dövlət dəstəyi olmalıdır, olunur və sizin bu əziyyət çəkdiyiniz məqamları bir qədər işıqlandırardıq. İlk öncə yaradıcılıqdan başlayaq. Siz özünüz vurğuladınız ki, yaradıcılığınızı da, şəxsi həyatınızı da, çətinliklərinizi də gözəl bilirəm, bələdəm. Və sosial şəbəkələrdən yaradıcılığımı izləyənlər mənim çətinliklərimə bələddilər. Şəhidlər haqqında 2018-ci ildən yazmağa başlamışam, daha doğrusu yazdıqlarımı nəşr etdirməyə başlamışam, səbəbini də deyim. 2018-ci ildə mən bir televiziyada işləyirdim aparıcı olaraq və belə bir hadisə ilə qarşılaşdım. Şəhərə çıxıb sorğu keçirəndə dayanmadan 5 dənə müğənninin adını ard-arda gənclərimiz sadalaya bilir. Amma 5 dənə şəhidimizin adını deyin deyəndə Mübariz İbrahimovdan başqa tez deyə biləcəkləri ikinci bir qəhrəman tanımırlar. Və bu mənə çox pis təsir etdi. Mən düşündüm ki, nəyə görə bu vətən uğrunda canından keçən oğulları belə yaxşı tanımırlar. Ancaq müğənniləri, show business əhlini gənc nəsil daha yaxşı tanıyır. Və qərara gəldim ki, ilk öncə televiziya layihəsi kimi düşünmüşdüm əslində ki, şəhid ailələrini ziyarət edib, onlar haqqında çəkilişlər, filmlər ərsəyə gətirək. Çox təəssüflər olsun ki, siz də bu sahənin bir nümayəndəsi olduğunu görə bilirsiniz ki, siz də bu sahənin bir nümayəndəsi olduğunuza görə bilirsiniz ki, bu iş maliyyə tələb edən bir işdir və mən də bu işi həyata keçirə bilmədim. Hətta çəkilişimiz belə efirə yayımlanmadı, maliyyə lazım olduğuna görə. Daha sonra qərara gəldim ki, mən yazmağı bacarıram və əgər televiziya məsələsi alınmırsa, o zaman mən kitablarla şəhidləri tanıda bilərəm. Elə həmin vaxtdan da, yəni 2018-ci ildən, hələ onda vətən müharibəsi yox idi, hələ onda ümumiyyətlə müharibənin sorağı yox idi, başımıza nələr gələcək heç birimiz bilmirdik. 2018-dən başladığım şəhidlərlə bağlı silsilə şəklində kitablar nəşr eləməyə və vurğulayım ki, mənim yoldaşım nə biznesmen deyil, nə də iş adamı deyil, adi fəhlədir. Fəhlə maaşı ilə 3 ciltlik Unutmadıq Şəhidim kitabını nəşr elətdirdik və bütün bölgələri qarış-qarış şəhid ailələrini ziyarət edərək həmin kitabları tam təmənnasız olaraq şəhid ailələrinə hədiyə etdik. Lakin elə oldu ki, 2020-ci ildə vətən müharibəsi başladı və artıq təsəvvür edin ki, mən bu evdə yaşayan şəhid ailəsinə kitab vermişəm və qarşı tərəfə şəhid gətiriblər. Onlar bir-birini tanıdığından, qonşu olduğundan onlar da kitab istəmişdilər. Beləcə günü günə müraciət edən şəhid ailələrinin sayı artdı. Təbii ki, şəhid ailəsinə demək olmur ki, mənim gəlirim yoxdur, mənim dəstəyim yoxdur və mən kitab nəşr elətdirə bilmərəm. Çalışırıq ki, heç kəsin könlünü qırmayaq, heç kəsin xətrinə dəyməyək və mən də bugünə qədər bəlkə də 3000-dən çox şəhid ailəsinə tam təmənnasız şəkildə şeirlər yazıb hədiyə eləmişəm. Gücüm çatdığı qədər kitablarda, gücüm çatdığı qədər çərçivələrdə, şəkilləri ilə montajlı formada və bütün sosial şəbəkələrimdə də şəhidlərimizi paylaşıram ki,
tanısınlar. Ancaq bu kitabların ərsəyə gəlməsində heç bir dövlət qurumunun, heç bir aidiyyəti orqanların və hətta heç bir imkanlı şəxslərin zərrə belə olsa maliyyə dəstəyi və yaxud da hətta mənəvi dəstəyi belə yoxdur. Aydındır, çox ağırlı bir haldır. Mən ona görə elə istəyirəm ki, bu məsələ ətrafında bir qədər biz ətraflı çıxış edək. Məsələn, bu yaxınlarda mən televiziyada izlədim ki, hətta orta məktəb ədəbiyyatında bayağı şeirlər sarıblar dərsliklərə. Məsələn, hətta bizim kifayət qədər gənc və orta nəsil yazarlarımız, şairlərimiz olduğu halda, bunların ədəbiyyat nümunələri olduğu halda, xüsusən də bax sizi kimi yazarların məsələn bu kitablarda hamısında mən baxmışam, oxumuşam şəhidlərimizdən, vətənpərvərlikdən bəhs olunur. Yəni dövrün tələbinə uyğun yazılan bir ədəbi nümunələrdir. Məsələn, bu cür şeirləri sizi kimi yazarların, şairlərin şeirlərini həmin kitaba salmaq əvəzinə səhv etmirəmsə Altun Nəşrlər evi idi, nə idi, onun direktoru da oradaydı, mübahisə oldu bir məsələ ətrafındakı. Sən demə bunlar hətta mətbəənin texniki işçilərinin belə saxta yazılmış şeirlərini götürüb bizim orta məktəb uşaqlarımızın dərsliklərinə salıblar. Bu birbaşa millətin gələcəyini və uşaqları, ədəbi mühiti, mədəniyyətimizi məhv eləmək deməkdir. Bu nə deməkdir? Yəni, Azərbaycanda şair yazıcı qurudu qutardı mı ki, sən texniki işçinin saxta qondarma bir 5 yerdən döşürüb yığdığı söz yığınını sən gətirib şeir kimi ora təqdim edirsən, bizim gələcəyimizi məhv edirsən. Mən ona görə təəssüf edirəm və aidiyyatı qurumlara da elə bu arada səslənmək istəyirəm ki, məsələn, mən aldığım məlumata görə sizi heç yazıcılar birliyinə üzv qəbul etmirlər. Yaxşı, yazıcılar birliyinə mənim bir tənqidi fikrim yoxdur, amma sadəcə mən bunu təəssüf hissi ilə bildirirəm ki, bunu birbaşa elə Anar müəllimin özünə mən müraciətən deyirəm ki, əgər səsimiz çatırsa, yaxşı, hələ bir ara səsləndirildi ki, bizim yazıcılarımız, şairlərimiz niyə vətənpərvərlikdən yazmırlar? Qarabağ müharibəsi baş veribdir, neyini? Bax, budur yazanlar. Yazanlara dəstək yoxdursa, təbii ki, kənardan baxanlar da istəməz ki, bu yükün altına girsinlər. Bəli, indi yəni bax, bu ədəbi nümunələrdir. Bunun siz də qeyd etdiniz ki, bu əzab əziyyətlə, öz xərcinizlə ərsəyə gətirmişsiniz. Bunu ərsəyə gətirmək də o qədər asan bir iş deyil. Çünki çap işinlə mən də məşğul olmuşam, mən də bilirəm. Mən də sizi kimi eyni yolları mən də keçmişəm. Amma burada bir yazıçılar birinə ən azı sizin üzvlüyünüz olsa, orada məsələn müəyyən təqaüdlər filanlar var. Heç olmasa bir onun vasitəsilə sizə bir dəstək göstərirlər. Bu nə qərəzdir, bu nə deməkdir, mən başa düşmürəm. Onda vətənpərvərlikdən yazanları bir kənara atırlar. Belə deyək ki, indi ad çəkmək mən istəmirəm, qondarma, bayağı, buraxma şeylər yazan adamları da gətirib yazıçılar birinə üzv eləyib bir çoxunu, ona da prezident təqaüd verirlər. Yaxşı, bu ədəbi nümunələr Azərbaycan xalqının genofondundan, şəhidlərindən, milli mənəvi dəyərlərindən yazılmış ədəbiyyat nümunələridir. Bəs yaxşı, səni də üzv eləməyib, bəs kimi üzv eləyəcəklər ora? Bu təqaüdü sizə də verməyib, bəs kimə verəcəklər? Ona görə mən bir yazıcı olduğum üçün də bu sizinlə eyni mənəvi istər, duyğuları bölüşdüyüm üçün mən bunu dərk edirəm və özüm də sanki əziyyət çəkirəm, o baxımdan bir qədər mənə bu daha artıq təsir göstərir. Bununla bağlı siz səhv etmirəmsə yazıçılar birliyinə müraciət edirsiniz. Dəfələrlə. 2017-ci ildən mən yazıçılar birliyinin demək olar ki, əksər tədbirlərində iştirak etmişəm. Hətta dəfələrlə Anar müəllimdən şəxsən qarşılaşmışıq və bildiyiniz kimi mən əslən Gəncəliyəm. Oradan körpə uşağımla gəlib yazıçılar birliyinin tədbirlərində dəfələrlə iştirak etmişəm. Və özüm şəxsən yaxınlaşmışam Anar müəllimin olar 2 dəqiqə mənə vaxt ayırın demişəm. Çox sərt şəkildə xeyir olmaz vaxtım yoxdur deyib və o qədər qəlbim qırılıb ki, ikinci dəfə yenə cəhd etmişəm, üçüncü dəfə yenə bir dəfə qurultay bəhanə olundu, bir dəfə müharibə bəhanə olundu, karantin bəhanə olundu və bu yaxınlarda sosial şəbəkələrdə görürəm ki, artıq vəsiqələr paylanır. Mən oranın məsuliyyətli şəxslərinə müraciət etdim ki, bəs mənim xəbərim olmuyor. Bildiyiniz kimi, mən şəhid ailələri ilə daha çox ünsiyyətdə olduğum üçün, onların tədbirlərində daha çox iştirak etdiyim üçün xəbərim olmuyor. Üstəlik də ki, sosial mediyadan ən çox istifadə edən biri kimi sosial mediyada da qarşılaşmamışam. Necə olur ki, qəbul başlayıb və mənim xəbərim yoxdur. Gətirim sənədlərimi indi verim. Mənə dedilər ki, ədəbiyyat qəzetlərindən oxuyardım, xəbərim olardı. Hansı ədəbiyyat qəzetindən söhbət gedir, onu da mən deyim.
Bu günə qədər bir dəfə olsun mənim yaradıcılığımı paylaşmayan, e-maillərinə göndərdiyim yazılar cavabsız qalıb. Bu o demək deyil ki, mən yaxşı yazmıram, ona görə paylaşmırlar. Xeyr, yazılarım göz qabağındadır və mənim yazılarım bərbat səviyyədə olsaydı, Türkiyədə, İranda dərc olunmazdı. Ən azından nəyə görə xarici dövlətlər bu qədər qayğı ilə yanaşır, bu qədər yüksək dəyər verirlər, amma öz ölkəmizdə yazarlara, xüsusilə də gənc yazarlara dəstək çox azdır. Mən ümumiyyətlə dəstək görmürəm. Bir tək Rəşad Məcid sağ olsun, tədbirlərdə Gənc Ədiblər 4-ün üzvlərindən biri idim. Tədbirlərdə dəvət edirdi, iştirak edirdim. Yazıçılar Birliyindən bir tək ağız dolusu danışa biləcəyim yeganə bir insan ki, gənclərə dəstək olur, Rəşad müəllimdir. Qalanlarından mən heç də ürəklə danışa bilmirəm. Hətta Ulduz jurnalı var, bildiyimiz kimi. Mən Ulduz jurnalına da yazılarımı Rəşad müəllim sağ olsun yönəltdi, apardım, verdim. Qulu müəllim də baxdı, dedi ki, hə, gözəldir, nəşr eləyərik. Amma o jurnal, məhz mənim yazılarımın dərc olunduğu jurnal çap olunmadı. Və bəhanə oldu ki, karantindir və jurnal alan yoxdur, ona görə də dərc eləmirik. Növbəti ay dərc eləyərdiniz. Axı, mən də bir yazar kimi həyəcanla gözləyirdim ki, Ulduzda mənim də yazılarım olacaq. Heç bir qanarar görmədim. PDF formasında sadəcə göndərdilər ki, PDF formasında nəşr olunub. Amma həmin jurnal karantin dövrünə düşdü və nəşr olunmadı. Və ondan sonra göndərdiyim yazıların heç biri nəşr olunmadı. Buradan belə bir nəticə çıxartmaq olur ki, səni kimsə tapşırıbsa, kiminsə yanında sözünü yerə salmamaq üçün öz dəstək olmaq kimi göstərirsiniz öz-özü. Amma sonra reallıqda dəstək olmadığınız məlum olur. Aydındır. Deməli, buradan belə nəticə çıxır ki, biz nəyə görə yazıçılar birliyindən danışırıq? Çünki deyir, uman yerdən yüksəllər. Yəni, belə deyək ki, indi onsuz da iş adamları, bunlar indi öz öhdələrinə qalan məsələdir ki, imkanlı şəxslər də yer gəlsə belə məsələlərə dəstək olmalıdırlar. Necə ki, indi müqayisə eləmək də düzgün çıxmır. Bu müqayimləri siz qeyd etdiyiniz kimi başqa bayağı lazımsız insanlara milyonlarla lazım gələndə vəsait toplayırlar, onların bir mahnısından ötürü, bir nə bilim, rəqsindən ötürü. Amma gəl ki, belə məsələlərdə bizim iş adamlarımız, imkanlı adamlarımız da gərək diqqətli olsunlar. Bu kimi məsələlərdə bir yardım əl uzatsınlar, dəstək versinlər şəhid ailələrinə, bax bu cür kitabların nəşr olunmasına. Amma indi başqa bir kömək gözlənəsi bir tərəf yoxdur. Bu Mədəniyyət Nazirliyi Yazıçılar Birliyi tərkibində olan bir məsələdir ki, Azərbaycan Yazıçılar Birliyi var və Yazıçılar Birliyi bu məsələləri tənzimləməlidir. Yer gəlsə, bayaq orta məktəb kitablarından danışdıq. Belə misal üçün, düzdür, onun öhdəliyində olmasa da belə bir növ Yazıçılar Birliyi də bu məsələyə bir nəzarət eləyə bilər ki, bu kitab nəşriyyatlarıdır, mətbəələrdir, filanlardır. Bunlar elə kim ağılına nə fərq gəldi, o cür də götürüb kitab çap edir. Yəni bu çap nəşriyyatdan, çapçılıq ənənələrindən, bunun texnologiyasından, bunun mənəvi tərəflərindən başı çıxmayan adamlar götürüb insanların, millətin gələcəyini çoruyurlar. Bax, sizin bu yaradıcılığınızın nümunələri cəmiyyət tərəfindən qəbul olunur. Yəni mən bunu şəxsən şahidiyəm ki, sizin rayonlarda da keçirdiyiniz tədbirləri mən görmüşəm. Hətta bildiyim qədər siz xarici ölkələrin də hansılarınızsa yazıçılar birliklərinin üzvü, Türkmən yazarlar birliyinin Türkiyədə. Yəni bu da çox ağırlı bir haldır ki, Azərbaycanda şəhidlərdən yazan azərbaycanlı bir şairi bu cür dəstəksiz, dayaqsız qoyasan, belə deyək ki, bu kitabların nəşr üçün heç bir kömək göstərməyəsən. Bu çox ağırlı bir haldır. Mən ona görə sizin bu məsələlərdə çəkdiyiniz zəhməti, əziyyəti şəxsən şahid olduğum üçün təqdir edirəm və dəyərləndirirəm və mən bilirəm ki, bunu cəmiyyətimiz, nəinki şəhid ailələri, digər təbəqənin insanları da sizin ümumiyyətlə yaradıcılığınızı mən bilirəm, yaradıcılıq metodunuzu bilirəm. Tək bu şəhid ailələrindən, şəhidlərdən yazdığınıza görə demirəm. O baxımdan sizin yazıçılar birliyi kimi birliklərə üzv olmağınız vacibdir və labüddür. Bu hərəkətsizlik göstərilmişdir, ya qərəzdilik var, burada mən bilmirəm. Qərəzdilik varsa bu vətənə mi qarşı qərəzdilik var? Bax, bu vətəndir də, bu kitablarda yazılan vətəndir. Burada yazılan şəhiddir. Sən şəhidi ailəsindən yazan, şəhidin fəaliyyətindən yazan, onu ərsiyə gətirən, tarixə salan bir insanı, yazarı Azərbaycanın Yazıçılar Birliyinə üzv qəbul etməyib və nəyə qəbul edəcəksən? Bax, mən bununla bağlı çox belə öz narahatlığımı ifadə eləmək istəyirəm. Bir məsələni də vurğulayım mən, Tural müəllim. Biz
Mədəniyyət idarələrinin də məhz yazıcılığa birliyinin əməkdaşlığından danışdıq. Maddi tərəfdən dəstəyin olmamasını bir kənara qoyuram. Mənəvi tərəfdən qarşıma çıxan problemlərdən də danışım sizə. Demək, bu qədər kitabları mən zülümlə, zillətlə ərsəyə gətirmişəm və bunları şəhid ailələrinə təqdim etmək lazımdır da. Kitablarımda yer alan bütün şəhidlərin bir-bir ev müzayilərində, ailələrində olmuşam, bölgəsindən asılı olmayaraq, özünüzdə şahidsiz 350-dən çox şəhid ailəsinin ziyarətində olmuşam və o kitabları vermişəm ailələrə. İndi İstəyirəm ki, məsələn, bir 5 dənə şəhid ailəsindən ötürü bir tədbir təşkil edeyim, o şəhidləri, o məktəblilərə tanıdım, həmin ərazidə inanın elə şəhidlərimiz var ki, bir bölgədə, bir ərazidə yaşamağına baxmayaraq, öz məhəlləsindən kənarda heç kəs tanımır ki, o evdən şəhid çıxıb və orada bir oğul böyüdüb, ana, indi o oğlun yoxluğunun istirabını yaşayır, qapısını döyəni yoxdur. Və məqsədim bu şəhidləri tanıtmaq olduğu halda heç bir dövlət müəssisəsindən maddi dəstək tələb eləmirəm, heç bir mədəniyyət idarəsinə hər hansı bir qonorar tələb eləmirəm. Sırf şəhidlərimizin xətrinə və şəhid ailələrinə dəstək olmaq üçün müraciət edirəm ki, heç olmasa kitabların təqdimatlarına mənim üçün şərait yaratsınlar. Çox-çox təəssüf edirəm ki, mədəniyyət idarələri, istər bu işlə bağlı aidiyyatı qurumlar hətta tədbirlərin keçirilməsində mənə mani olmağa çalışırlar və bu yaxınlarda fakt açıq şəkildə deyim, Binəqədi rayon mədəniyyət idarəsində şəhid anasını qapıdan qaytarıblar ki, bizim şəhidlərlə bağlı tədbir keçirməyə ixtiyarımız yoxdur. Gedin nazirliyə yazılı müraciət edin və oradan razılıq gələrsə, biz sizin oğlunuzla bağlı tədbir keçirərik. Bu nə deməkdir? Bir ana, üstəlik də həmin mədəniyyət idarəsində müraciət eləmiş ananın oğlu elə bir oğlu idi ki, onun qəhrəmanlıqlarını saymaqla bitməz. Sadəcə olaraq, necə deyim, o qədər sakit qadındır ki, bu oğlundan sonra dəfələrlə intihara belə cəhd edib və həmin şəhidi mən 6-7 dənə kitabımda nəşr eləmişəm, həmin ailədə olmuşam. Siz təsəvvür edirsiniz, o ana mənə zəhv vurub deyəndə ki, balam, tədbirə icazə vermədilər, o nə vəziyyətdə idi ki, mənim oğlum kimin üçün getdi, şəhid oldu. Mənim oğlum bu cür dəyərsizdirmi? Yəni, ona bir tədbir keçirməyə icazə vermirlər. Nə istəyirəm axı mən onlardan? Heç nə. Kitablarımı götürüb gedəcəm, bir-iki dənə şagird şeir deyəcək, ananın ürəyi təsəlli tapacaq, kitab təqdim edib çıxacaq, sizin bir saat vaxtınız gedər. Yəni, məkanınız o qədərmi qiymətlidir, siz şəhid üçün o məkandan qazandığınız qonorardan bir saatlıq imtina eləyə bilmirsiniz? Bəli, həqiqətən çox dəhşətli, ağırlı məsələlərdir bunlar. Mən ən çox da bizim bu Nöqtə qəzetində bilirsiniz ki, bircə bizim nəşr etdiyimiz ki, o da öz hesabımıza, siz də onun redaktoru kimi, biz onu araşdırarkən bu məqalələri siz şəhid ailələrindən topladıqca, mən həmin sujetləri, həmin materialları mən incələdikcə görürəm və çox ağırlar keçirirəm ki, siz bu sahədə əsasən yaradıcılıqla məşğul olduğunuz üçün həm ədəbi nümunələrlə yanaşır, şəhid ailələrinin və şəhid övladlarının sosial problemlərinlə də, bax bu kimi problemlərinlə də üz-üzə qalırsınız. İndi ağırlı məsələ burasıdır ki, onların da sosial vəziyyətləri o cür ağırdır və o cür problemlər onlara yaradılır, eyni zamanda sizin üçün də yaradılır.